Bismillahirrahmanirrahim. Ve salatu ve selamu ala nebiyyina Muhammedin ve ala ahlihi ve sahbihi ve sellem tesliman kethiran ila yevmiddin emme ba'd. İnşallah kardeşler, bugünkü mövzumuz İbn-i Qeyyim rahmetullahın Zadil Mihat kitabında ağlamağın növləri haqqında olacaqdır. Yəni 10 cür ağlamaq növü var. 10 cür ağlamaq növü var. Birinci, Allah qorxusundan ağlamaq. Yəni, bu şəri ağlamaqdır. Bu şəri ağlamaqdır. İkinci isə rəhmət ağlamağıdır. Yəni, birinci, Allah qorxusundan ağlamaq. Bu, mələklərin ağlaması, peyğəmbərlərin ağlaması, siddiqlərin, salih insanların, övliyaların ağlamasıdır. Və bu Allah qorxusundan ağlamaq, yəni insan öz üzərində çalışmalıdır ki, Allah qorxusundan ağlasın. Yəni Allah qorxusundan ağlamaq əzəmətli ibadətdir. İnşallah bunun fəziləti haqqında danışacağıq. İkinci isə rəhmət ağlamağıdır. Yəni insan övladına rəhm eləyərək, valideynlərinə rəhm eləyərək ağlaya bilir. Onların başlarına gələn müsibətlərə görə, onların çətinliklərinə görə insan ağlaya bilir. Buna rəhmət ağlaması deyilir. Üçüncü isə məhəbbət ağlaması, yəni sevgidən ağlamaq. Övladının dünyadan köçməsinə görə və yaxud müsəlman qardaşlarının dünyasının köçməsinə görə, məsələn, Peyğəmbər sallallahu aleyhi və səlləm oğlu İbrahim dünyadan köçərkən Peyğəmbər sallallahu aleyhi və səlləm ağladı. Allah Rəsulü sallallahu aleyhi və səlləm ağladı. Yəni ona olan sevgisindən, sevdiyi bir insanı itirdiyi üçün ağladı. Həmçinin Sad ibn Muaz radiyallahu anhu dünyadan köçərkən həmçinin Peyğəmbər sallallahu aleyhi və səlləm və onun digər sahabələri ağladı. Hətta Aşinamız radiyallahu anhə deyir ki, Peyğəmbər sallallahu aleyhi və səlləmdən sonra sahabələrin ən çox ağladığı şəxs Sa'd ibn Muaz idi. Sa'd ibn Muaz çox Allah qatında dəyərli bir şəxs olub, hörmətli bir şəxs olub. 31 yaşında İslam'a daxil olub, 37 yaşında dünyadan köçüb. Və 6 ilə Sa'd ibn Muaz görün nə əməllər edibsə, Allah Azza və Cəllənin arşı titrəyib. Allah Azza və Cəllənin ən böyük məxluqu arşdır. Sa'd ibn Muaz dünyasını dəyişərkən Allah Azza və Cəllənin arşı titrəyir. Həmçinin onun ölümün mələklər Peyğəmbər sallallahu aleyhi və səlləmə bildirir. Yəni Cibril aleyhissalam bildirir. Buyurur ki, sənin ümmətindən kimi ölüb ki, göylərin qapıları açılıb, səmanın qapıları açılıb. Həmçinin Peyğəmbər sallallahu aleyhi və sələm buyurmuşdur ki, hər ağı demək, ağı demək, ağı bilirsiniz də nədir? Ağı deyib, tərif deyib, ölü arxası ilə danışmaq. Allah Rəsul buyurmuşdur ki, bütün ağılar yalandır. Bütün ağılar yalandır. Yalnız Kəpşənin ağısından başqa. Kəpşə Sa'd ibn Muaz'ın anasıdır. Sa'd ibn Muaz dünyadan köçərkən Kəpşə radiyallahu anha ağlamağa başlayır. Ağı deyib ağlamağa başlayır. Və Ömər Kəpşəni susturmaq istəyəndə Peyğəmbər sallallahu aleyhi və səlləm deyir ki, vallahi ki, o doğru deyir. Yəni, bütün ağlar yalandır, yalnız Kəpşənin ağısından başqa. Allahu akbar. Yəni, Sa'd ibn Muaz belə bir sahabə olub. Həmçinin onun cənazəsinə 70 min mələk gəlib. 70 min mələk Sa'd ibn Muaz'ın cənazəsinə gəlib. Sa'd ibn Muaz çox hündürboy, çox kök sahabələrdən idi. Yəni, belə desək, ən kök sahabələrdən biri Sa'd ibn Muaz idi. Və 70 min sahabə onun cənazəsinə gəlmişdir. Və sahabələr onun cənazəsini daşıyanda deyil, mələk, 70 min mələk onun cənazəsinə gəlmişdir. Və sahabələr onun cənazəsini daşıdıqda deyirlər ki, sanki yüngül bir şey daşıyırıq. Yəni, heç bir şey hiss eləmirik. Və bəzi mələklər, bəzi münafiqlər
Sa'd ibn Muaz'ı alay etmək istəyirlər cənazəsini. Alay etmək istəyirlər və Peyğəmbər sallallahu əleyhi və səlləm buyurmuşdur ki, onun cənazəsinə 70 min mələk gəlmişdir. Yəni onun cənazəsini 70 min mələk daşımaq üçün yerə enmişdir. Yəni belə bir sahabi olmuşdur və ona görə Aşanamız deyir ki, Sa'd ibn Muaz dünyasını dəyişərkən Peyğəmbər sallallahu əleyhi və səlləmdən sonra sahabelərin ən çox ağladığını biz görməmişik. Yəni belə bir sahabi olub Sa'd ibn Muaz Allah Azza ve Celle'nin razı kaldığı bir şəxs olub, həmçində o Allah'tan razı olan bir şəxs olub. 6 ilə gör bu insan nə edibsə, sən nə etmisən 6 ilə ey Sa'd? 6 ilə nə etmisən ki, Rəhmanın arşı titrəyir. 70 min mələk sənin cənazənə gəlir. Peyğəmbər sallallahu aleyhi və səlləm sən arxanca ağı deməyə icazə verir. Sən gör necə bir kişi olmusan. 6 ilə Allahu akbar. Yəni sözüm ondadır ki, sahabələr onu sevdiyi üçün ağlamağa başlayırlar. Həmçində qardaşlar, insan fərəhdən ağlaya bilər, sevindiyindən ağlaya bilər. Yəni insana Allah Azza ve Celle övlad neyməti verər, neçə illər övladın olmayar. Birdən Allah Azza ve Celle sənə övlad nəsib eləyər, hansısa bir ruzu nəsib eləyər və sevindiyindən ağlamağa başlayarsan. Yəni bu dördüncü ağlamaqdır. Birinci Allah qorxusundan ağlamaq, ikinci rəhmət ağlaması. Üçüncü məhəbbət ağlaması, dördüncü isə sevincdən ağlamaq. Beşinci isə hüzündən ağlamaq. Yəni insan hüzünlü olur. Necə ki Peyğəmbər sallallahu əleyhi və səlləmin sahabələri o hüzün ilində o kədərdən, o qəmdən ağlayırlar. Ağac qabığı yeyirlər 3 il, mədələrinə daş bağlayırlar. Yəni çətinlik qalmır yəni başlarına gəlməyə. Yəni onlar dözüblər, səbirli olublar Allah üçün, Allahın dini üçün. Yardımlaşıblar, qardaş olublar və hərdən hüzünlərindən yəni, ağlayıblar. Yəni, insan hüzündən də ağlaya bilər. Burada bir problem yoxdur. Hüzündən ağlamaqda bir problem yoxdur. Yedinci isə, deməli, altıncı isə bədən üzvlərində olan xəstəliyə görə insanın ağlaması. Yəni, insanda hansısa bədən üzvü ağrıyır, diş ağrıyır, baş ağrıyır, hansısa bir üzvü ağrıyır və buna görə insan göz yaşı dökür, ağlayır. Bu, bəyənilməyən ağlamaqdır. Yəni, ağlasan, yəni, problem yoxdur. Yəni, haram deyil, amma bəyənilmən ağlamaqdır. İmam Əhməd rəhməhullahın 6 kilo ətin kəsiblər, çürük ətin kəsiblər, yəni, ağlamayıb. 6 kilo, təsəvvür edirsiniz. Yəni, qırmanc vurublar, o qədər qırmanc vurublar, vurublar. Quranın məxluq olma məsələsində bədənində ət çürüyüb, onun 6 kilo ətin həkim kəsib. Allahu akbar, amma ağlamayıb, möhkəm olub. Taus hər biriniz tanıyırsınız, böyük tabiyyənlərdən olub, İbn Abbasın şagirdlərindən olub, ölüm ayağında inilləyir, ölümün istirabından inilləyir və ona deyirlər ki, o iniltini mələklər yazır. O iniltini mələklər yazır və o iniltini də kəsir. İniltini də kəsir və dözümlü olur, möhkəm olur. Yəni, hüzündən, bədən üzvlərinin hüzündən ağlamaq məkruhdur. Deməli, birinci qardaşlar, Allah qorxusundan ağlamaq, ikinci rəhmət ağlaması, üçüncü məhəbbət ağlaması, dördüncü sevincdən ağlamaq, beşinci bədən üzvlərinin hər hansı bir yeri ağlayarsa ondan ağlamaq, altıncı hüzündən ağlamaq, yedinci isə acizlikdən ağlamaq, zəifçilikdən ağlamaq. Elə insanlar var ki, zəifçilikdən ağlayırlar. Dünyəvi imtihanlar gəlir onlara. Dözə bilmirlər, gəlir sənə halın danışır, evdə olan durumun danışır, valideynindən danışır və həyat yoldaşından danışır, işindən danışır, kasıbçılığından danışır, başlayır ağlamağa. Yəni, belə insanlar görmüşsünüz, zəifçilikdən ağlayır. Bu, doğru ağlamaq deyil. Müsəlman möhkəm olmalıdır, müsəlman güclü olmalıdır. Çünki onun Rəbbi var, onu himayə edən, ona kifayət edən, ona bəs edən, onu yedizdirib içizdirən Rəbbi var. Yəni, sənin Rəbbin varlıdır, qanidir. Yəni, ona yönəlsən, ondan istəsən, ona sığınsan, o səni yedizdirəcəkdir. O səni izzət edəcəkdir. O səni möhkəm edəcəkdir, sabit qədəm edəcəkdir. Sən nə üçün dünyavi çətinliklərə görə ağlayırsan? Yəni, Allaha sığın, Allaha dua et, möhkəm ol, güclü ol, ağlama. 8-ci isə, qardaşlar, nifaq ağlamasıdır. Nifaq ağlaması. Yəni, gözlər ağlayır, qəlb qasidir, möhkəmdir. Gözlərdən yaş gedir, amma qəlb möhkəmdir, daş kimidir. Yalandan ağlayır, nifaq ağlaması. Gözdən yaş gedir, qəlb isə möhkəmdir, qasidir. Heç bir şey hiss etmir. Ağlayır sadəcə. 8-ci isə qardaşlar,
Səkizinci isə müstəcil ağlamasıdır. Yəni, 9. 9-cu pulla ağlamaq. Bəzi insanlar var ki, pul tutursan, o ağı deyənləri gətirirsən, ölü üçün sən ağlayır. Yəni, qışqır bağır salırlar, deyilər, filan kəs öldü, vay, şüvən qoparırlar ki, filan kəs öldü, hətta desinlər ki, yəni, filan kəsin ölüsü üçün ağladılar. Yəni, bu bizim şəhərdə bu var, yəni, həqiqətən də. Yəni, mən şəxsən görmüşəm, bir kəsin valideyni, ağlayanı yoxdur, gediblər, 4-5 qadın tutublar, hərisindən 30 manat verirlər, yəni, ağladıblar onları, ha, şüvən qoparırlar ki, görə ki, filan kəsin anası üçün yəni, insanlar ağladı, atası üçün insanlar ağladı. Yəni, bu da haram ağlamaqdır, doğru ağlamaq deyil. Peyğəmbər sallallahu aleyhi və sələm buyurmuşdur, yəni, belə insanlar bizdən deyil. Yəni, haşüvən qoparan, müsibət anında haşüvən qoparan, üzün cıran, paltarın cıran bizdən deyil, Allah Rasulü sallallahu aleyhi və sələm buyurmuşdur. Və bu, müşriklərin adətidir, bu, cahiliyyət adətidir. Müsəlmanın başına bir müsibət gəldikdə Allaha qayıtmalıdır, istircə eləməlidir. İnnə lillahi və innə iləyhi raciun deməlidir. Biz Allahdan gəlmişik və Allaha qayıdacağıq deməlidir. Həsbunallah və ni'məl vəkil deməlidir. Ana Allah bizə kifayət edər, Allah bizə bəs edər. İbrahim əleyhissalam kimi, yəni mancalarla atırlar bir ay toplanılmış tonqalın içinə, bir ay odun toplarlar, tonqal yanır və ətrafına quşlar keçəndə yanır, yəni elə bir tonqal qururlar. İbrahim mancalarla atırlar, göydə deyir ki, düşəcək. Bir saniyədən sonra o da, Həsbunallahu və ni'məl vəkil, yəni Allah mənə bəs edər, Allah mənə kifayətdir. Yəni, müsəlman da halı belə olmalıdır. Son saniyəsində belə Allahdan ümidin kəsməməlidir. Yəni, Allahdan heç bir kəs müsəlman ümidin kəsməz. Çünki sənin Rəbbin səni himayə edəndir, sənin Rəbbin gözəldir, sənin Rəbbin sənin xaliqindir, sənə hidayət verəndir, ömrünü uzadandır, salih əməlləri sənə müvəffəq eləyəndir. Sənə müsəlman qardaşlar, dostlar nəsib edəndir. Sənə tövhidi öyrədəndir. Tövhid o sənə öyrədib. Sən cahil bir insan idin. Şirk içində batırdın, zülmətlər içində batırdın, zalim idin. Aləmlərin Rəbbi olan Allah Azzə və Cəlləyə, zatı ilə varlı olan Allaha, zatı ilə kəsib olan, əyəq yoluna ehtiyacı olan məxluqları aləmlərin Rəbbinə şəriş qoşan bir insan idin. Daşları, ağacları, ölüləri, qəbirləri. Ona şəriş qoşan bir insan idin. Belə halda ölsəydin, heç bir zaman bağışlanmayacaq idin. Əbədi olaraq, sonsuz olaraq cəhənnəm odunda qalacaqdın. Allah Azza və Cəllə səni xilas eləyib. Səni Allah Azza və Cəllə oddan qurtarıb. Sonra, qardaşlar, 10-cu isə müvafəqə ağlamasıdır. Müvafəqə nədir? Yəni, insanlar ağlayır, mən də ağlayım. Görürsən, bir toplum ağlayır, bilmirsən nəyə ağlayırlar? Bilmirsən, bizim məsələn Azərbaycanda belə hallar var. Müəyyən məsələn aylarda, Məhərrəm aylarında müəyyən insanlar qışqır bağır salıb ağlayırlar və cəmaət də gedir orada, görür ki, cəmaət ağlayır, bu da ağlayır. Buna müvafəqə ağlamaq deyirlər. Yəni, müvafiq olsun insanlara. Müvafiq olsun və bu da ağlasın. Deməli, qardaşlar, İbn-i Qeym Rəhməhullah buyurur ki, 10 cür ağlamaq vardır. Onları bir də təkrarlayıram. Birinci Allah qorxusundan ağlamaq, ikinci rəhmət ağlaması, üçüncü məhəbbət ağlaması, dördüncü sevincdən ağlamaq, beşinci hüzündən ağlamaq, altıncı bədən üzlərinin gəldiyi xəstəliyə görə ağlamaq, yedinci isə acizlikdən ağlamaq, səkizinci nifaqdan ağlamaq, doqquzuncu pulla icarəyə götürülən ağı deyənlərin ağlaması, onuncu isə insanlara müvafiq olsun deyə ağlayır. Və insanlar hətta ağladığını gördükdə, yəni sən sesə bilirsən ki, bu hansı ağlamağı ağlayır. Təqribi yanı səndə məlumat olur. Ona görə, qardaşlar, bu qeyd etdiyimiz o təbii ağlamaqlar ki var, o rəhmət ağlaması, məhəbbət ağlaması, sevinc ağlaması, hüzün ağlaması, bunlar doğru ağlamaqdır və bunlar təbiidir. Yəni, insanda təbiidir. O nifaqdan ağlamaqdır, müvafiq olsun deyə ağlamaqdır. Bunlar yalan ağlamaqdır. Bunlar deyilər, bəkəul kəzib, yalandan ağlamaq. Necə ki, Yusifin qardaşları ağladı. Allah Azza və Cəllə buyurur ki, və cəu əbəəhum işəin yapkun. Onlar deyir, axşam vaxtı ağlaya-ağlaya atalarının yanına gəldilər. Yusifin qardaşları dedilər ki, Yusifin neyib? Yusifi canavar yiyib. Yalandan dedilər. Ağlaya-ağlaya, yalandan ağlayırdılar da. Yusifi neynəmişdilər onlar? Yusif onları neynəmişdi? Quyuya atmışdı. Gəlib atalarına yalandan deyirlər ki, canavar onu yedi. Başlayır ağlamağa.
yalanla ağlamağa başlayırlar. Bu ağlamaqlar, qardaşlar, yalandan ağlamaqdır. Və bəzi insanlar da vardır ki, yalandan ağlaya bilir. Həmçinin şeytan da sənin gözündən yaş çıxartmağı müvəffəq edə bilir ki, gözündən yaş çıxsın. Sən elə bilirsən ki, sən ağlayırsan. Elə bilirsən ki, sən xuşudan ağlayırsan, xaşyadan ağlayırsan. Yəni, müsəlman bu əməlləri seçməlidir. Bu əməlləri seçməlidir. Çünki Allah üçün ağlamaq əzəmətli bir ibadətdir. Peyğəmbər sallallahu aleyhi ve sellem buyurmuşdur ki, Allah üçün ağlayan gözlərə ot toxunmaz. Necə ki deyir, inəyin sütü, inəkdən süt çıxır, geri qayıtmadığı kimi ağlayan gözlərə də ot toxunmaz. Mümkün deyil ki, Allah üçün ağlayasan, Allah Azza və Cəllə o gözlərə ot toxundursun. Həmçinin Allah üçün ağlamaq, qardaşlar, hər birinizin bildiyi hədisdir. 7 sinif insan vardır ki, Allah Azza və Cəllə qiyamət günü heç bir kölgənin olmadığı vaxt, yəni insanlar əziyyət içində olduğu vaxt, istirabda olduğu vaxt, 7 sinif vardır ki, onlardan biri də Allah üçün ağlayanlardır ki, Allah Azza və Cəllə onları Əşinin kölgəsində kölgələndirəcəkdir. Və raculun zəkarallah xaliyən fəfadat aynəhu. Yəni, bir kişi təşlikdə Allahı xatırlayar və ağlamağa başlayar. Allah Azza və Cəllə qiyamət günü səni Əşinin kölgəsində kölgələndirəcəkdir. Yəni, Allah üçün ağlamaq əzəmətli ibadətdir. Yəni, bu ibadəti gerçəkləşdirməlisən. Çünki Allah üçün ağlamaq qəlbi yumşaldır. O qasi olan qəlbini, günahkar olan qəlbini, zülmətlərə bürünmüş qəlbini Allah üçün ağlayanda qəlbin yumşalır. Həmçinin Allah Rəsulü buyurmuşdur ki, Aynən lə təməssəhu mən nar. İki göz vardır ki, Allah Azza və Cəllə ona ot toxundurmayacaqdır. Aynun bəkət min xəşyətillə, birinci Allah qorxusundan ağlayan gözlər, İkinci isə və aynun bətət təhrisu fi səbilillə. İkinci isə müsəlmanların hüdudun qoruyan, sərhədi qoruyan, müsəlmanlara meçidləri dağılmasın deyə, şərəfləri əldən getməsin deyə, namusları qorunsun deyə, sərhədləri qoruyan əsgərlərə Allah Azza və Cəllə ot toxundurmayacaqdır. Onlar ribatda dayanırlar, müsəlmanları qoruyurlar. Yəni, i̇ki göz vardır ki, Allah Azza və Cəllə onlara O toxundurmayacaqdır. Ona görə, qardaşlar, bu ibadəti gerçəkləşdirməliyik, bu ibadəti təhqiq eləməliyik. Həmçində Allah Azza və Cəllənin qulları vardır ki, yəni, ağlayırlar. Məsələn, mələklər vardır ki, gülmürlər. Peyğəmbər sallallahu aleyhi və sələm buyurur ki, Ənəs ibn Məlikin hədisində Allah Rasulü sallallahu aleyhi və sələm deyir ki, qal elə Cibril. Cibrilə deyir ki, məl ilə aramikə ilə dahikən qal. Nə olub ki, mən Mikailı, heç vaxt gülən görməmişəm. Mikail heç vaxt gülməyib. Nə səbəbə, yəni, Cibrilə deyir ki, nə səbəbə Mikail gülmür? Qalədi, mə dahikə Mikail munzu xulüqətinlar. Deyir ki, Cibril əleyhissalam, cəhənnəm yaranandan bəri Mikail gülmür. Cəhənnəm yaranandan bəri Mikail gülmür. Təsəvvür edirsən, Allah haqqına. Mikail bilirsiniz, Mikail Yəni, təbiət işlərini idarə edən bir mələkdir. Yəni, əkinlərin, əkinlərdir, meyvələrdir, fəsillərdir. Bunların hamısının idarəçiliyinə Mikail baxır. Yağışların yağdırılmasıdır və s. Buludların qovulmasıdır. Harada yağış yağmalıdır, harada yağış yağmamalıdır. Bunların hamısına Mikail baxır. Yəni, əzəmətli bir mələkdir. Allahu Akbar. Belə bir mələk cəhənnəm yaranandan bəri gülmür. Lə həvlə və lə quvvət əllə billə. Həmçin Peyğəmbər sallallahu aleyhi və sələm buyurur ki, mən İsra Miraca qalxanda Cibrili gördüm. Cibril Allah qorxusundan solmuşdu. Cibril də, qardaşlar, bir qanadı dünya səmasını tutur. Təsəvvür edirsiniz. Səsi ilə qövümləri məhv edir. Bir dənə qışqırır, qövümlər məhv olur. Əzəmətli bir mələkdir. Yəni, Allah qorxusundan solmuş halda görür Peyğəmbər sallallahu aleyhi və sələm Cibril əleyhissalamı. Həmçinin peyğəmbərlər də Allah Azza və Cəllə Məryəm surəsində buyurur ki, o peyğəmbərlərə Allahın ayətləri oxunduğu zaman onlar deyir, xarru succədən və bəkiyyə. Allahın ayətlərini eşitdiyi zaman yerə qapanarlar. Səcdələrə yerə qapanıb ağlamağa başlayarlar. Yəni, peyğəmbərlərin halı belə olub. İbrahimlə
Adəm əleyhissalamdan Muhammed sallallahu aleyhi ve sellem, bütün peyğəmbərlər Allah azze ve celle'nin ayəsi onları oxunduqda yani ağlamağa başlayırlar. Həmsin peyğəmbər sallallahu aleyhi ve sellem də yani ağlamaqları bilirsiniz. Yani onlarla hədis var ki, Allah Resulü sallallahu aleyhi ve sellem Allah'dan ən çox qorxan, Allahı ən çox sevən, keçmiş və gələcək günahları bağışlanan bir peyğəmbər Allah üçün necə ağlayarmış? Məsələn, Abdullah ibn Məsud radiyallahu anh deyir ki, Peyğəmbər sallallahu aleyhi ve sellem bir gün mənə dedi ki, mənə Quran oxu. Abdullah ibn Məsud deyir ki, ya Rasulullah, Quran sənə nazil olunduğu halda mən sənə necə Quran oxuyum? Allah Rasulü buyurur ki, mən Quranı başqasından eşitməyi daha çox sevirəm. Və Abdullah ibn Məsud deyir ki, mən Nisa surəsini oxumağa başladım və gəlib Nisa surəsinin 40-cı ayəsinə çatanda فَكَيْفَ اِذَا جِئْنَا مِنْ كُلِّ اُمَّتٍ بِشَهِيدٍ وَجِئْنَا بِكَ عَلَى هَؤُلَاءِ شَهِيدًا. Bu ayəni oxuduqda, yəni Allah Azza və Cəllə buyurur ki, hər ümmətə, ümmətin şahidlərini gətirdiyimiz zaman, səni də ümmətinə şahid gətirdiyimiz zaman halın necə olacaq? Peyğəmbər sallallahu aleyhi və sələm buyurur ki, حَسْبُكَلْ اَنْ saxla. Abdullah ibn Məsud deyir ki, çevrildim, Peyğəmbər sallallahu aleyhi və sələmə baxdım, gördüm ki, ağlayır. Peyğəmbər sallallahu aleyhi və sələm ağlayır. Və İbn Battal deyir ki, Peyğəmbər sallallahu aleyhi və sələm burada ağlaması ümməti üçün ağlamasıdır. Və qiyamət günün əhvalları üçün ağlamasıdır. Allah Rəsulü sallallahu aleyhi və sələm neçə hədislərdə vardır ki, ümmətim deyə-deyə ağlayır. Və Peyğəmbər sallallahu aleyhi və sələm ümmətin o qədər çox yəni sevərdir. Həmçinin başqa bir hədisdə sahabələrin biridir ki, Peyğəmbər sallallahu aleyhi və sələmin yanına gəldim və Allah Rəsulü sallallahu aleyhi və sələmin namaz qılırdı. Vədir onun sinəsindən xırıltı gəlirdi. Yəni ağlaya-ağlaya xırıldayırdı. Hətta yəni o qədər ağlayırmış ki, ağlamaq göz yaşlarından xırıltıya keçirmiş. Allahu Akbar. Yəni Peyğəmbər sallallahu aleyhi və sələmin Allaha necə ibadət etməsini yəni görürsünüz. Həmçinin Ayşə anamız radiyallahu anhu deyirlər ki, Muhammed sallallahu aleyhi və səlləmdən, yəni Peyğəmbər sallallahu aleyhi və səlləmdən sənə təəccübləndirən şey nədir bizə danış. Yəni onun həyat yoldaşı olmuşsan. Qəribə olan bir şey, təcrübə olan bir şey nədir? Bizə danış. Və deyir, Ayşə anamız biraz susur, sonra deyir ki, yəni gecələrin bir gecəsində Allah Rəsulu buyurdu ki, ey Ayşə, zərni ətəəbbəd leylətə lirabbi. Deyir, mənə biraz yer ver, Rəbbimə ibadət edeyim. Yəni, Peyğəmbər sallallahu aleyhi və səlləm evdə 2 metrəni 2 metrə olub, balaca bir ev olub. Yəni, qalxıb gecə namaz qılanda həyat yoldaşına icazə alınmış ki, biraz yəni bir tərəflik deyən, mən yəni ibadət edeyim. Yəni, Allah Rəsulü sallallahu aleyhi və səlləm evi o qədər yəni, balaca olub, təsəvvür edirsən. Namaz qılarkən həyat yoldaşından icazə alır. Yəni, bir tərəfə çəkil, mən namaz qılım. Ayşə anamız deyir ki, Peyğəmbər sallallahu aleyhi və səlləm qalxdı, təharət etdi və namaza başladı. Və deyir, Peyğəmbər sallallahu aleyhi və səlləm ağlamağa başladı. Və deyir, kənə gəlisən fələm yəzəl yəbki. Və oturmuşdu, ağlayırdı. Ağlayırdı. O qədər ağladı ki, saqqalı yaş oldu. Teyxə su oldu. Yəni, ağlamaqdan saqqalı deyir, yaş oldu. Thumma bəkə həttə bələl ard. Sonra deyir, o qədər ağladı ki, yəni yer də deyir, su oldu. Yəni, otağımız da yəni, su oldu. Yəni, o qədər Allah Rəsulü sallallahu aleyhi və səlləm ağlayır. Sonra deyir, Bilal gəldi. Bilal gəlir, yəni azan verməyə. Deyir, fəcəə Bilal yuəzzinuhu bis salə. Fələm maraahu yəfki. Azan verməyə gələndə də, gecə, sübhün vaxtıdır. Gəldi, görür, Peyğəmbər sallallahu aleyhi və səlləm yenə ağlayır. Yəni, Allah haqqıbar, gecəni səhərə qədər Allah Rasulü sallallahu aleyhi və səlləm ağlamaqla keçirir. Lə həvlə və lə quvvət illə billə. Yəni, bunların yəni, halına bax. Yəni, Allah üçün necə ağlayarmışlar. Amma bizlər məsələn Allah qorxusunu ağlamaq yəni qəribdir bizə. Yəni qərib bir sünnətdir. Allah qorxusunu ağlamaq. Yəni Allah qorxusunu ağlayan insanların halı məruf olur. Yəni halı bilinir. Sən Allah üçün ağlayarsansa qəlbin yumşaq olar. Şəfqətli olarsan, mərhəmətli olarsan, peyğəmbərlərə oxşayarsan, onların yolu ilə gedərsən. Həmçinin Osman radiyallahu anhu bir qəbəstanlığın kənarından keçərkən bir qəbrin yanında dayanıb. O qədər ağlayır, o qədər ağlayır, o qədər ağlayır, saqqalından yaş gəlir. Su axır ya saqqalından. Yəni biz qəbəstanlığın kənarından keçəndə ağlayırıq. Onlar nə üçün ağlayırdılar?
Onları görürdülər, dünyadan köçməklərini görürdülər və düşünürdülər ki, bir zaman gələcək, onlar da bu dünyadan köçəcəklər və aləmlərin Rəbbinin qarşısına çıxacaqlar və sorğu-sual olunacaqlar. Yəni, halları üçün ağlayırdılar. Yəni, sahabələrin Allah üçün ağlamağı da yəni, məruf bir məsələdir. Ənəs ibn Məlik deyir, Rasulullah sallallahu aleyhi və sələm deyir, bir dəfə deyir, elə bir xütbə verdi ki, ondan deyir, elə bir xütbə eşitməmişdi. Elə bir vaaz verdi ki, şiddətli vaaz verdi ki, elə bir xütbə ondan heç bir zaman eşitməmişdi. Sonra dedi ki, لَوْ تَعْلَمُونَ مَا أَعْلَمُوا لَدَحَقْتُمْ قَلِيلًا وَلَبَكَيْتُمْ كَثِيرًا Sonra buyurdu ki, əgər mən bildiklərimi siz bilsəydiniz, çox ağlayıb, az gülərdiniz. Və deyir, bunu eşitəndə Peyğəmbər sallallahu aleyhi və sələm sahabələri başlarında olan o şalların keçirdilər üzlərinə səslə zırın-zırın ağlamağa başladılar. Allahu akbar. Yəni, Allah Rasulü mücərrəd olaraq deyir ki, mən bildiklərimi bilsəydiniz, çox ağlayıb az gülərdiniz. Yəni, bizə bu söz təsir etmir. Amma Allah Rasulü sallallahu aleyhi və sələm sahabələri bu sözün altında nələrin olduğunu bilirdi. Bu sözün nə mənanı verdiyini bilirdi. Və ağlamağa başlayırlar. Elə ağlayırlar ki, hətta səsləri aləmi götürür. Lə həvlə və lə quvvət əllə billə. Həmçinin digər sahabələrdən, məsələn, Abdullah ibn Ömər. Abdullah ibn Ömər də Allah üçün çox ağlayan sahabələrdən olub. Abdullah ibn Ömər Mutaffifin surəsini oxuyarkən gəlib çatardı. Yəvmə yəqumun nəs li rabbil aləmin. O gün insanlar Allahın qarşısında duracaqlar. Və bu ayəni oxuduqda Abdullah ibn Ömər dözə bilmir. Yerə yıxılır. Taqəti çatmır. Ayənin davamını gətirə bilmir. Gücü çatmır. Yəvmə deyir, yəqumun nəs, nəsul rabbil aləmin. O gün insanlar aləmlərin Rəbbinin qarşısında dayanacaq. Yəni, bura çatanda zırın-zırın ağlamağa başlayır və yerə yıxılır. Taqəti çatmır ki, ayağa qalsın. Görün, Allah Azza və Cəllədən necə qorxarmışlar. Allah Azza və Cəllənin Allah Azza və Cəllənin qorxusundan yəni, ayaq üstə dayana bilmirmişlər. Yəni, onun ayələri oxunduqda qəlbləri titriyərmiş. Gözlərinə yuxu getməzmiş. Səhərə qədər ağlamaq nədir? Lə həvlə və lə quvvət əllə billə. Yəni, qardaşlar, ona görə müsəlman çalışmalıdır ki, bu ibadəti həyatında təhqiq edəsin. Bu ibadəti gerçəkləşdirsin. Yəni, Allah üçün ağlamağı bacarsın. Məsələn, Əbu Hüreyra radiyallahu anh deyir ki, mənim üçün Allah üçün ağlamaq 1000 dinar sədəqə verməyimdən xeyirlidir. Mənim üçün deyir, Allah üçün ağlamaq 1000 dinar sədəqə verməyimdən xeyirlidir. Və başqa Salman Fərisi və digərləri də deyirlər ki, Allah üçün ağlamaq mənim üçün bir belə yeşik deyəmi, qazan deyək, o qədər qızıl sədəqə verməkdən daha xeyirlidir. Çünki Allah üçün ağlayanda yəni insanın təqvası artır. İnsanın xuşusu artır. İnsanın qəlbi oyanır. İnsan müvəffəq olur digər əməllərə. Yəni, Allah Azzə və Cəllənin bağışlanmasına səbəb olursan. Yəni, Allah Azzə və Cəllə səni bağışlayır o ağlamağınla. Allah üçün ağlayırsan. Allah Azzə və Cəllə də səni bağışlayır. Ona görə qardaşlar, bu ibadəti təhqiq eləmək lazımdır. Bu ibadəti gerçəkləşdirmək lazımdır. Yəni, qəlbimizi yumuşatmaq lazımdır ki, Allah Azzə və Cəllə xatırlandıqda heç olmasa qəlbimiz titrəsin. Heç olmasa gözümüzdən yaş çıxsın. Allah üçün darıxmağı bacaraq, Allahı sevmək üçün, yəni Allahı görmək üçün yəni gözümüzdən yaş keçsin. Allah qorxusundan gözümüzdən yaş keçsin. Hətta müvəffəq olan qullardan olaq. Allah Azza və Cəllə bizi islah eləsin. Bizi bu ibadəti həyata keçirtməyə müvəffəq eləsin. Subhanakallahumma bihamdik, əşhədu ən la ilaha illə əntə, əstəğfiruka və tubu ilayk.